izleyiciler. Deməli, bizə bərabər yanlı trapeziya verilir, oturacaqlar verilir, onun diagonalını tapmaq tələb olunur. Asan olsun deyə, buraya da sil götürərəm, buraya da bərabər yanlı trapeziyadır. Buradan hündürlüyü endirsən, burada qalan hissə bərabər yanlı üç bucaq trapeziya olduğuna görə oturacaqlar fərqinin yarısı olar. Burada qalan hissə orta xəttə bərabər olub, oturacaqları cəminin yarısına bərabər olur. Buraya da bir haşan ifadə eləsəm. Deməli, Pifagor teoremini həm buraya, həm buraya tətbiq edəcəm. Birbaşa yazacağım. Bu hipotenuzdur. Hipotenuz olan bunu çıxacaq. Yəni belə. D kvadrat, A plus B bölür 2'nin kvadratı bərabərdir. Bu hipotenuzun kvadratı minus bu katetin kvadratı. Senin bəli bunu belə keçirsən, bu vəziyyət alaram. Arkasını bunu elə buralardan yazsam kvadratlar fərqi üstünü tətbiq edib yazıram A minus B bölü 2 vurulsun onların cəmi plus A minus B bölü 2 bərabər bərabər hələ buraya keçək ortaq məxrəc eləsəm birbaşa. Deməli, alar gedər ki, B qalar. Ortaq məxrəc eləsəm, belər gedər ki, A qalar. Yazarım 4, A, B bölək 4, o da bərabərdir, A, B. Deməli, sonunda biz tapdıq ki, D kvadrat minus C kvadrat bərabərdir, A, B. D kvadrat bərabərdir C kvadrat plus AB. B-ni də təyin edəsəm kök altı C kvadrat plus AB. Biz bu düsturu almış olduq. Deməli, bərabər yanlı trapeziyanın diaqonalını bu düsturla tapmaq olar. AB oturacaqlar C yan tərəfdir. Əgər bizə C-yə 10 versə AB-yə 189 verərsə, asanlıqla biz onun diagonalını tapa bilərik. Onun kvadratı 189 bərabərdir. Kök altda 289, o da bərabərdir 17. Sağ olun.